Məşhur TikTok platformasında videoları ən çox izlənən şəxsin adı açıqlanıb. Lentaz bildirir ki, bu 22 yaşlı Senegallı Kabeleyimdir. 143 milyon izləyicisi olan Kabe, bəlkə də üz ifadələrim maraqlı olduğu üçün sevildim. Bu sadəlik insanları güldürür və mən buna görə çox xoşbəxtim deyib. Xatırladaq ki, bu şəxs fenomen olmazdan əvvəl zavodların birində fəhlə kimi çalışıb. İşdən çıxarılandan sonra isə videolar çəkməyə başlayıb. Kabeleyim hər videosundan 50 min dollar qazandığını deyir. Nə deyək, bu adamın həyatda yaxşıca şansı gətirib. Təbrik edirik.